Böyük Britaniya müxalif siyasətçi Aleksey Navalny'nın ölümünə görə Rusiya hakimiyyətindəki bir sıra şəxslərə fərdi sanksiyalar hazırlayır. RTV-nin Sky News'a istinadən xəbərinə görə bu barədə krallığın xarici işlər naziri David Cameron deyib. O bildirib ki, hazırda bu hadisədə məsuliyyət daşıyan şəxslərin əhatə dairəsi müəyyənləşdirilir. Qeyd edək ki, Aleksey Navalny cəza çəkmə müəssisəsində fevralın 16-sında ölüb. Rusiyanın istintaq komitəsi faktla bağlı cinayət işi qaldırıb.